Bu işlər görürdünüz, ayına neçə düşürdü? بالای 1 milyard. Balay 1 milyard. ایست ایست پلیس ایست. Bu ağa həmrah bu ağa linkləri yollurdular və bu ağa ilə də bu ağa cinsiləri təhvil alırdılar. Amma o kəsi ki, ərz digitala təbdil elirdi, bu ağa idi. Neçə yaşın var? 27. 27. Ayına 100 tümən, 150 tümən qalırdı da biləmiz. 20 yaşı vardı. Ayına da düşür 150 tümən. Nə qalib də linklər yollur. در قالب معیشتی ثبت نام شرکت نفت. 230 milyard rialdan çox kulahbərdari və balay 850 morid şikayət. Qızıl aldılar. Bəli. Nə qədər? 300 milyon. 300 milyon. Bəli. Hansı ağı idi? Bu ağa. 2000-ci. 2000-ci, bəli. Əvvəldəki ağı ilə bu an. Linkləri yollurdunuz da. O yollurdu. Mən də çox belə maşın sürdüm. Məsələn, nə mənə desəydi elə. Bu maşın sürmə neçəyə baxırdı hər morid sizə? Mənim təqribən ayda 150 milyon zaq qalır. Nə cür oldu? Təşrif gətirdilər mağazaya, buyurdular ki, 300 milyonluq qızıl istəyirəm. Mən də faktor elədim. Şumara hesab aldılar ki, variz eləsinlər. Varizdə əncam tapdı, gəldi hesabda otdu. Sabahsı səhər bəndəri Mahşəhərdən, bank bəndər Mahşəhərdən təmas tutdular ki, bu hesab hək şudə hesabdır. Bu ikinci ağa gəldi mənim mağazama. Bu ağa ilə Bəli, gəldi. 2000-ci ağa. Aha. Gəldi mağazaya qızıl istədi. Qızıl verdik biləsinə, faktor zad Nə irayə qədər? edəndən sonra 300 milyon tümən. Mən də vəsait təhvil alardım da, gedərdim düşəndən vəsait təhvil Yəni qızıllar alardım. siz təhvil Bəli, alırdınız? residi cəli göstərərdim, vəsait təhvil alıb gələrdim. Kirmanda Şakir dedi ki, mənim 720 milyon tümən pulum götürülənibdi, 300-ü vurulubdu mənim hesabıma, 300 vurulubdu bir ayrı adamın hesabına, 120 milyon da vurubdu ayrı adamın hesabına. اطلاعاتی واسه که متاسفانه به صورت باندی تبریزdə və بقیه شهرستان‌ها استان آذربایجان شرقی bir də نفرات به صورت باندی اقدام به سرقت اطلاعات بانکی و خالی کردن حساب مردم edirlər. Bu əzizlərimiz xub timi ویژه təşkil tapandan sonra 7 nəfəri biz مورد şinasayı Və həmandılar ki, bağda əxirən də məcazda pəxş oldu, onlardılar. Həman Aha. bunlar nəfərat əslidirlər ki, elə kullən با برنامه‌ریزی ویژه‌ای که var, çox fənni halətdə işləyirdilər və پیچیده rəvişlərdən istifadə edirdilər ki, dəstgir olmasınlar. ولی خب əzizlərimiz, əziz karşınaslarımız polis fətada واقعا dəstmərizat deyirəm, qəşəng işlədilər bu pərvəndənin üstündə şəbanə ruzi vaxt qoydular.